Salamlar, hörmətli YouTube izləyicilərim. Bugün sizlərə DİM 2025 test toplusundan qeyri-üzv birləşmə arasında genetik əlaqə belə deyək də test seriyasının ardını çəkirəm. Bugün 171-dən başlayıb sona qədər izah edəcəm artıq. Hesablama tipli tapşırıqlar yəqin ki sonraki videoya qalacaq, amma beləliklə bu mövzunu artıq tam şəkildə mənimsəmiş olacaqsınız. Bu videolar sizin üçün faydalıdırsa, zəhmət olmasa yorum yazmağı, fikir bildirməyi, bəyənməyi və abunə olmağı unutmayın. Bunlar mənə daha çox video çəkmək üçün motivasiyon olur və eyni zamanda videolar başqa insanların qabağına da çıxır və onlar da izləyərək yararlanırlar. İndidən izlədiyiniz üçün təşəkkürlər. Başlayaq sualların izahına. 171-dən başlayaq baxmağa. Burada birinci kalsium ortofosfat, karbon və silisyum 4 oksid. Burada deməli nə alınacaq? Ağ fosforun alınma üsulu olduğu üçün ağ fosfor, kalsium metasilikat və deməli dəm qazı alınır. Burada oksigenlə reaksiyaya girən əlbəttə ki dəm qazı olacaq. Dəm qazı oksigenlə girdikdə karbon qazı verir. Karbon qazı da amonyakla reaksiyaya girdikdə karbamid gübrəsini əmələ gətirir. Yəni CO, NH2. Bunda variantlardan görsək ki cavabımız nə olacaq? Dəm qazı, karbon qazı və karbamid. Cavab olur A variantı. Növbəti 172. 172-də də eyni qaydada maddələr artıq olduğu üçün, baxın, burada nə almışdıq, bir də qeyd etmirəm. Kalsium metasilikat, dəm qazı və ağ fosfor. Burada yəni X fosfor olacaq. Kalsium metasilikat oksigendən girməz. Və fosfor artıq oksigendən giribsə, burada fosforun 5 valentli olan oksid, fosfor 5 oksid əmələ gəlir. Fosfor 5 oksid də su ilə 100 dərəcə Selsi qaynarda girdikdə ortofosfat turşusunu əmələ gətirir. Bunda uyğun variantlarından baxsaq, fosfor, P2O5 və ortofosfat turşusu olduğu üçün cavab Y variantı olur. Növbəti 173. Burada deməli su ilə girən maddələrdir və nəticədə kalsium hidroksid bizə verməlidir. Baxaq. Deməli burada kalsium xlorid su ilə bu şəkildə girməz. A-nı buradan deməli çıxardırıq. Kalsium oksid su ilə girsə qələvi verir. Ancaq burada əlavə heç bir maddə almır da. Yəni burada mübadilə olduğunu göstərir reaksiyanı. Ona görə D-ni də çıxıram. Kalsium hidrit su ilə girdikdə kalsium hidroksid H2 verir. Bu ola bilər. Və kalsium karbid də su ilə girdikdə asetilən və kalsium hidroksid verir. Bu da doğrudur. Hələ ki. Sonra yenə girən maddələr içərisində dedik kalsium hidrit olar. Kalsium sulfat olmaz burada. Çöküntümüzdür. Burada kalsium karbid də olar. Sonra kalsium su ilə girdikdə bu da olar. Bizim sadəcə iki variantımız qalmış. Kalsium sulfat olmaz deyə cavab B variantı olur. 74-dən davam edirəm. 174-cü sualda X maddəsi verilib. Karbonla və kalium oksidlə girsin. Burada əvvəlcə xlor verilib. Xlor olmayacaq. Çünki xlor brom yod karbonla girməz. Bunu çıxdıq. Dəm qazı da karbonla bu şəkildə reaksiyaya girməyəcək. Sonra su da eyni zamanda girməyəcək karbonla. Sonra H-xlor. H-xlor da karbonla girmir. Karbon qazı isə karbonla girib CO əmələ gətirir və kalium oksidlə girərək kalium hidrokarbonat duzunu əmələ gətirir. Yəni burada kalium oksid artıq götürülərsə duz və suda yaranır. Kalium karbonat əmələ gəlmə şərti ilə. 175. Burada da deməli natrium oksigenlə girsə natrium peroksid, natrium peroksid karbon qazı ilə natrium karbonat və oksigen əmələ gətirməsi ilə nəticələnir. Natrium karbonat NO2 ilə natrium nitrat, nitrit, bir də karbon qazı əmələ gətirir. Natrium nitrat parçalandıqda da natrium nitrit və oksigen qazı əmələ gəlir. Bunlar da uyğun şəkildə görəcəyimiz reaksiyalar Y variantında olur. 176. Burada deməli kalsium karbonat parçalanır. Kalsium oksid, karbon qazı. Karbon qazı da amonyakla girdikdə karbamid əmələ gəlir. Karbamid də bilirsiniz CO, NH2. Burada da cavabımız olacaq deməli A variantımız. Növbəti 177. 77-də deməli dəmir 2 oksid dəm qazına reaksiyaya girdikdə verir bizə dəmir və karbon qazını. Dəmir və karbon qazını. Burada deməli dəmir sulfat turşusunun qatısı ilə girəcək və nəticədə dəmirin 3 valentli duzunu əmələ gətirəcək. Dəmir 2 və SO4 3. Bu şəkildə 3 valentli duzunu əmələ gətirir. Y maddəsi üçün hansı ifadələr doğru deyil? Doğru olmayan suda həll olur, bəli, suda həll olur. Suda məhlulda ionlara dissosiasiya edirmi? Edir. Həll olursa dissosiasiya edir. Hidroliz zamanı turş mühit yaradır. Baxın, mühiti güclü tərəf müəyyən edir. Güclü tərəfi bu duzun təbii ki turşu tərəfdir. Sulfat turşusu güclüdür, dəmir zəifdir. Ona görə turş mühiti olacaq. Bu doğru. Deməli, qələvilərlə
suda həll olan əsas əmələ gətirir. Bu duz əgər qələvi ilə reaksiyaya girsə, suda həll olan əsas əmələ gətirməz. Yəni qələvlər ancaq birinci, ikinci qrupun hidroksitləri suda həll olur. Dəmirin hidroksidi 3 hidroksidi çöküntüdür. Bu yanlışdır. 2 valentli dəmir duzdur. Xeyr, 3 valentlidir. Qatıdırsa 3'dür. Burada yanlış fikirlər ona görə 4-5 olur. 177 Y variantı. 178-də doğru olmayanı soruşur bizdən. Baxın, birinci reaksiya duzla duzun reaksiyası həll olduğuna baxırıq hər ikisinin. Bəli, həll olur hər ikisi, reaksiya girəcəklər və nəticədə çöküntü, qaz və ya su halına maddə olmalıdır. Bu birinci reaksiya gedir, çünki nəticədə sink sulfit çöküntüsü əmələ gəldiyi üçün mübadilədə ağ rəngli çöküntü. Bu birinci reaksiya gedər. İkinci getməyəcək desəniz niyə? Çünki nəticədə həm çöküntü alınmır, həm də karbonat turşusu nitratdan zəif olduğu üçün duzundan əgər çöküntü yoxdursa çıxarmayacaq. Ona görə 2 yanlışdır, 2 səhvdir. Sonra amonium karbonat, natrium sulfat. Burada da deməli nəticədə heç bir çöküntü alınmadığı üçün bu reaksiya getməyəcək. Çünki mübadilədə çöküntü yoxdur. Ona görə bu reaksiya da getməz. Ammonium sulfat, barium nitrat. Burada barium sulfat çöküntüsü əmələ gəldiyinə görə bu reaksiya gedər. Bu gedər. Ammonium nitratla natrium hidroksidən girərmi? Deməli, burada bu reaksiya gedəcək. Burada tam nə olunub göstərməyibdir mənə. Deməli, burada nəticədə deməli ammonium, deməli amonyak su və deməli natrium nitrat əmələ gəlir. Bu reaksiya gedir. Deməli, getməyənlər 2-3 oldu. Burada D variantını işarətləyirsiniz. Növbəti 179. Sink oksid H2 reaksiyası. Bəli. Alınır sink və su. Dəmir su ilə getdi. Dəmir 3O4 H2 əmələ gətirir. Natriumla hidrogen girdikdə natrium hidrit verir. Natrium hidritdə su ilə girdikdə natrium hidroksid H2. Burada yekun maddə olur. Natrium hidroksid. Burada C variantını işarətləyirik. Son olaraq 180. 180-ci sualda deməli nitrat duru nitrat daha doğrusu kuprumdan girsə, kuprum 2 nitrat, su və NO oksigenlə girsə NO2, NO2 kalium hidroksidilə girsə, deməli nə əmələ gətirir? Kalium nitrat, nitrit su. Burada alınacaq kalium nitrat. Kalium nitratla parçalandıqda kalium bizə nə verir? Nitrit və oksigen qazı. Maddəyə görə oksigen qazı olur burada. D variantını işarətləyirik. Sonra 181. 181-ci sualımızda burada kalium deməli hansı mərhələ doğrudur deyir. Kalium kloridlə dəmir hidroksid girməz. Niyə? Çöküntü ilə duzla əsas girirsə həll olan olmalı idi. Çöküntü deyə girmir. Kalium hidroksid bromla girdikdə burada alınır nə? Temperatur yox deyə kalium hipobromid, kalium bromid, bir də su. Bir də su əmələ gətirir. Kalium bromid, yəni bu reaksiya gedir. Kalium bromid yod. Yod bromu çıxardarmı? Xeyr. Baxın, flor, xlor, brom, yod. Yod heç birini çıxardamır. Bu yanlış. Brom H-xlorla reaksiyaya girərmi? Yəni brom xloru çıxardarmı? Xeyr, bu yanlış. Xlor dəmirlə girərmi? Girər. Amma nəticədə dəmirin 3 xloridini əmələ gətirməlidir. Bu 2-dir, bu da yanlış. Burada hansı mərhələ doğrudur? Yalnız 2 doğru oldu. Y variantı. Növbəti 182. Natrium xlorid, kuprum hidroksid. Yenə burada həll olmayan əsaslıya girməz. Natrium hidroksid xlorla girəcək. Eyni qayda natrium xlorid, natrium hipoxlorid və su. Bu prosesləri yoxlasaq, brom xloru çıxardanmaz. Dəmir xlorla girsə 3 valentlisi alınmalı idi. Qurğuşun da xloru çıxartmaz. Burada hansı mərhələ doğrudur? Yalnız 2. Yəni C variantı. Bunlar demək olar ki, eyni testlər idi. Deməli, 183. Kalsium ortofosfat, silisium 4 oksid karbon, bayaq qeyd etdik burada ki, ağ fosforun alınma reaksiya, kalium metasilikat, CO fosfor. Deməli, fosfor kalium xloratına girsə, bu kibrit reaksiyasıdır. PKO5 əmələ gətirir kalium xlorid. Fosfor magneziumdan girsə reaksiya, magnezium, deməli, 3P2 əmələ gətirir, yəni fosfit əmələ gətirir. Fosfor nitrat turşusu və su ilə girir. Deməli, alınacaq ortofosfat turşusu və NO. Uyğun maddələri də burada tapsaq, eləyəcək bu B variantı. Növbəti 184. Burada deməli, dəmir girib qatı nitratla. O zaman dəmirin 3 valentli nitrat əmələ gəlir. Dəmir NO3, 3. Dəmir 3 nitrat əmələ gəlir. Dəmir 3 nitrat parçalananda əmələ gəlir deməli, dəmirin 3 valentli duzu. Dəmir 2O3,
3 valentli duzu nədir? 3 valentli oksidi NO2O2. Dəmir 3 nitrat natrium hidroksidən girsə mübadilədə dəmirin 3 hidroksid əmələ gəlir. Sonra dəmir 3 nitrat sinklə girsə sink onu çıxardacaq. Dəmir qalacaq kənarda. Uyğun variantları da işarət etsək, burada A variantı olmuş olur. Belə, növbəti 185. Deməli, X maddəsi dəmirlə girsin. Daha sonra qələvi ilə və başdakı X maddəsə baxaq görək. Deməli, burada dəmir də xlorla girər, H xlorla da girər. Bunlar hamısı mümkündür hələ ki variantlarla. Dəmir xlorla girsə, dəmir 3 xlorid verəcək. Amma H xlorla girsə 2 xlorid verəcək. Hələ ki burada da belə baxsam, hələ ki variantlar hamısı uyğun gəlir deyəcəkdir. Amma Y uyğun gəlmir. H xlorla 2 valentli duz əmələ gətirməlidir. Xlorla 3 valentli. Bunlara çıxdıq. 3 variant qalır hələ ki. Daha sonra dəmir 3 xlorid. Baxın, əsasla giribsə, neçə valentli duzdursa, o qədər valentli əsas olmalı, dəyişməməlidir. Buna görə bunun variantı çıxıram. B variantı düzgündür. Girsə, dəmirin 2 valentli hidroksid əmələ gətirir. C isə olmaz. 2 valentli isə 3 valentli hidroksid əmələ gəlməz. Ona görə cavab burada B variantı olacaq. Burada alınan ferum 2 hidroksiddə yenidən H xlor reaksiyaya girib, bu düzgündür. Başlanğıcda da yoxladıq. Növbəti 186. Burada kuprum qatı nitratla girsə, kuprum 2 nitrat, qatı olduğu üçün NO2 su, NO2 natrium karbonatla girsə, natrium nitrat, nitrit, dedik karbon qazı əmələ gətirəcək. Burada da parçalanan nə olacaq? Natrium nitrat. Deməli, natrium nitrat parçalansa, natrium nitrit oksigen qazı verir. Ona görə deyir ki, hansı mərhələdə azot dioksid alınır? Azot dioksid alınan mərhələ ancaq birinci mərhələdə gördüyümüz üzərə. Ona görə A variantını işarətləyirik. Növbəti 187. Burada deməli, kalium xloratla girən, o dəqiqə aklımıza nə gəlir? Kibrit reaksiyamız, yəni fosforumuz. Fosfor girəcək. Fosfor bu zaman deməli P2O5 kalium xlorid əmələ gətirir. Bura qeyd edeyim. Kalium xlorid əmələ gətirir. Sonra P2O5 burada kalsium oksidən isə kalsium ortofosfat. Kalsium ortofosfat əmələ gətirir. Kalsium ortofosfat da üzərinə ortofosfat turşusunu gəlsək, burada hansını verəcək bizə? Deməli, baxın, üstünə turşu gəlmişsə, turşu hissi artacaq və valentliyinə diqqət yetirək. Burada 12 hidrogen var. 12 hidrogen var. Bunu demişdim, necə eləyək? Burada 3'ü vursaq valentini 6. 6 belə deyək də 6 OH ilə 12H kimi düşünün. 1'in 2'yə, yəni alınan duzun tərkibində 2 hidrogen olmalıdır. Yəni D-sidir. D ortofosfat olmalıdır. Ona görə uyğun variant burada D variantı olacaq. D variantı olacaq. Başqa cür necə baxa bilərsiniz? Yadda saxlamaq üçün 4-dürsə burada da 4 hidrogen olmalıdır. Yəni belə qarşı variantlarını ağlınızda saxlaya bilərsiniz. Amma ən rahat variant budur ki, baxırsınız burada kalsiumun valentini indeksinə, hidrogeni də eyni şəkildə vurursunuz. İxtisar aparsınızsa D duzu alınacaqdır. Bu şəkildə rahatlıqla tapa bilərsiniz. Növbəti 188. Kalium xlorat fosforla girsə, yenə eyni reaksiyadır. P2O5, kalium xlorid. Hələ ki bütün variantlar uyğun gəlir. Su ilə reaksiyaya girən, amma kalium xlorid olmaz. Ona görə burada P2O5 sadəcə saxlayıram. P2O5 su ilə girsə H3PO4 verməlidir bizə. Hələ ki bu variantlar uyğundur. H3PO4 də kalsiumla girsə, kalsium ortofosfat duzunu bizə verir. Ona görə cavab B variantı olur. Növbəti 189. Deməli, X-in üstünə oksigen gəldi, kalsium oksid verdi bizə. Burada kalsium olacaq əlbəttə ki, bu digər dozlar bu şəkildə, əsaslar bu şəkildə girməz. Kalsiumdur bu maddə. Kalsium oksid alındı. Kalsium oksid karbon qazından girəndə bizə kalsium karbonat verir. Kalsium karbonat verir. Kalsium karbonat da karbon qazı su ilə girsə, kalsium hidrokarbonat əmələ gətirir. Və axırda belə bir ipucu var ki, bu X maddəsi ərintidən alınmalıdır. Elektrolizin o kalsiumdan, təbii ki xlordur, yəni X kalsiumdur. Burada onu vurğuluyor. Kalsium hidrokarbonat da deməli eyni şəkildə H xlorla reaksiyaya girəndə mübadilə ilə orada kalsium xlorid və karbon qazı su əmələ gələcək. Belə, cavab D variantı olur. Növbəti 190-da baxaq. Burada da deməli H xlorla girsin bu maddə.
aşağıda da kalium klorid su veribsə, bu maddə nə ola bilər? Əlbəttə ki, xlorun alınma reaksiyasıdır bu. Yəni bu kalium klorat olacaq. H xlorla gedi, kalium klorid, xlor qazı su, Y xlor qazı olacaq. Xlorla da kalium hidroksid temperaturla girdikdə kalium yenə xlorat əmələ gətirir. Kalium klorat da manqan 4 oksid iştirakında parçalandıqda deməli nə əmələ gətirir? Kalium klorid oksigen qazını əmələ gətirir. Daha sonra kalium kloridin də suda elektrolizindən, bu səfər suda olduqda əsas H2 və xlor qazı əmələ gələcək. Burada da uyğun variantlar ona görə tapsaq, D variantında görmüş oluruq. Kalium klorat, xlor qazı, kalium klorid. D variantı olur. Növbəti 191. 191. Burada kuprum sulfatın üstünə X maddəsi gəlir. Sink sulfat alınıb. Burada biz təbii ki, sink götürəcəyik cavablara görə. Sink oksid olmaq üçün bu şəkildə girsə, burada sink sulfat bizə versə belə, yəni mənasız olur reaksiya. Kuprum oksid, sink oksid bu şəkildə düzgün deyil. Burada sink reaksiyaya girəcək. Nəticədə sink sulfat alınır və kuprum. Daha sonra sink sulfat Y ilə reaksiyaya girsə, Y maddəsi nə ilə reaksiyaya girə bilirsin? Sink klorid versin. Bizə belə deyək də, sink sulfat üzrə H xlor gəlsək, xlorid sulfatdan zəif olduğu üçün və çöküntü vermədiyi üçün reaksiya getməyəcək. Amma duzunu gəlsək və hər hansı bir sulfatla çöküntü verəcək bir duz gəlsə, məsələn barium klorid, bu reaksiya gedir. Nəticədə burada kalsium da götürə bilərik eyni zamanda. Amma barium uyğun gəlir variantlara görə barium sulfat, sink klorid burada reaksiya gedəcək. Sink klorid yenə sink nitrat ikisi də həll olandı. Nəticədə yəni xloridlə çöküntü verə biləcək bir duz götürməliyik. Bu da argentium nitratdır. O zaman mübadilədə argentium klorid çöküntüsü əmələ gəldiyi üçün gedər. Buradan öncə cavab C variantı. Növbəti 192. Sink oksid X maddəsindən girsin, sink alınsın. Burada deməli, onu reduks edəcək maddə nə olacaq? Burada deməli, karbon da götürə bilərik və eyni zamanda hidrogen də götürə bilərik, fərqi yoxdur. Reduksiyicilərdən dəm qazı da götürə bilərik eyni şəkildə. Karbon qazı olsa, bu zaman duz əmələ gəlir. Burada hələ ki, bunları götürək. Daha sonra sink, deməli, sulfat turşusu reaksiyaya girsin və H2 versin. O zaman duru turşu götürməliyik biz burada. Ona görə sulfatın durusunu götürürük. Hələ ki, bu zaman sink sulfat H2 əmələ gəlir. H2 isə hansı maddə ilə girib kuprum verər bizə? Kuprum oksidlə. Ona görə cavab burada A variantı olmuş olur. Deməli, 193. Burada X maddəsi parçalanır və daha sonra karbonla girməlidir. Sondan baxırıq burada. Sink sulfat kalium hidroksid ilə girsə, nəticədə sink hidroksid və kalium sulfat əmələ gətirir. Yəni, bu maddə sink hidroksiddir. Sink hidroksid parçalandıqda sink oksid və su verir bizə. Sink oksid karbonla girdikdə reduksiya olunur. Nəticədə sink və dəm qazını əmələ gətirir. Dəm qazını əmələ gətirir. Sink duru sulfatla girdikdə sink sulfat H2 bu şəkildə. Uyğun variantları da tapsaq vaxt itirmədən A variantı olacaq. Burada sink hidroksid, sink oksid, sink. 94. Burada argentium nitrat parçalandıqda bizə nə verəcək? Argentium, NO2 və O2 verəcək bizə. Burada su ilə reaksiyaya girən əlbəttə ki, nə olur? NO2. X-imiz NO2-dir. NO2 su ilə girsə, bizə qaynar olduqda nitrat və NO-nu əmələ gətirir. İndi bu maddələrdən hansıdır ki, Y ilə girsin bizə, yəni NO2 əmələ gətirsin yenidən. Belə deyək, variantlarla baxsaq, X NO2-dirsə, Y burada oksigen qazı olmuş olur. Y oksigen qazı olmuş olur. NO da ki, burada onda O2 ilə girib NO2 verəcək. Nitrat zaten oksigenlə girməz. Ona görə cavab burada Y variantı olur. Bu da NO olmuş olur. Variantlarla burada işləmək daha məqsədə uyğundur. 195. 195-ə baxsaq. Burada kuprum nitrat parçalanır yenə eyni qaydada. Amma kuprum nitrat orta aktiv metallar kimi parçalandığı üçün burada kuprumun oksidini NO2, O2 əmələ gələcək. Yenə su ilə girən əlbəttə ki NO2-dir. NO2 su ilə girib HNO3, NO əmələ gətirir. Burada da X ilə girib NO2 versə yenə eyni variantlar olacaq. Yəni burada Y oksigen qazı olacaq, bu da NO olacaq. Uyğun variantlara baxsaq, onda A variantı olmuş olur, uyğun variant. 196. Burada natrium hidroksid karbon qazı ilə girdikdə birin bir olduğu üçün hidrokarbonat verir. Sonra natrium hidroksid nə ilə girsə,
hə X ilə girsə burada natrium hidroksid, natrium hidrokarbonatla girdikdə baxın turş duz əsasla girirsə burada əsas hissə artıq yəni normal duza çevriləcək. Bu alınacaq natrium karbonat. Natrium karbonat da nə ilə girsə kalsium karbonat alınır. Burada həll olan ya əsas ya da duz götürməliyik. Deməli variantlara baxsa X-i götürdük natrium hidrokarbonat, Y oldu natrium karbonat. Burada kalsium ortofosfat mı yoxsa kalsium klorit mi desəniz, kalsium klorit götürür. Çünki duzla duz ikisi girirsə həll olan duzlar olmalıdır. Ona görə kalsium ortofosfat çöküntü deyə onu götürmürəm. Y variantını götürəcəm. Nəticədə çöküntü alınır. 197. 197-də deməli X maddəsi karbon qazı ilə girib natrium karbonat oksigen qaz versin. Bu hər dəfə deyirəm ki, sualda qayıq reaksiyasıdır buna. Natrium peroksiddir burada maddə. Natrium peroksid olacaq. Natrium peroksid oldu. Natrium karbonat Y ilə girib Z versin. Deməli burada duzlar verilib. Təbii ki, natrium karbonat həll olan kalsium hidrokarbonatla reaksiyaya girəcək burada. Variantlarda da uyğun gələn budur. Bu zaman alınır kalsium karbonat və natrium hidrokarbonat. Desəniz ki, burada hansı parçalanda su verər? Burada kalsium karbonat da parçalanır, bəli. Amma o zaman karbon qaz əmələ gəlir, su əmələ gəlmir. Amma natrium hidrokarbonat parçalansa natrium karbonat, karbon qaz su verər. Ona görə uyğun variant Y variantıdır. 198-ci sual. Bu sualda deməli alüminium xlorid üstünə X maddəsi gəlmişik və bu X maddəsi nə olacaq? Onu ərintidə duzundan çıxaran maddə. Təbii ki, alüminiumdan daha aktivlər. Ərinti dediyi üçün bu arada qələvilər götürəcəyik burada. Alüminiumu ancaq suda məhlul olsa bilirsiniz ki, qələvi torpaq metalları və qələvi metallar bu şəkildə reaksiyaya girmir. Reaksiyaya girir, amma nəticədə reaksiyamız əvvəlcə qələvi su ilə girdiyi üçün fərqli şəkildə gedir. Bunu bildirmək istədim. İndi isə burada natrium, kalium reh rahatlıqla götürə bilərik. Çünki onlar alüminiumla aktiv olduqları üçün onu çıxardarlar. Nəticədə deməli alüminium alınır və uyğun metalın duzu. Daha sonra alüminium kuprum sulfatla, kuprum 2 sulfatla girsə, bu zaman duzundan çıxarır alüminium onu. Alınır mis və alüminium sulfat. Burada da sulfatla reaksiyaya girən təbii ki kuprum olacaq. Kuprum qatı sulfatla deməli reaksiyaya daxil olsa, bu zaman kuprum 2 sulfat, su və SO2 qazını əmələ gətirir. Bunu da uyğun şəkildə Y variantını görürük. Sonra 199. Magnezium nitrat. Orta aktiv deməli metallar nitratlar şəklində parçalanır. Burada magneziumun oksid, NO2, O2 alınır. Daha sonra magnezium parçalanmasını iki istiqamətdə göstərib. Deməli hər ikisi su ilə reaksiyaya girəcək. Burada fərqli məhsullar alınır. Deməli burada NO görürəm, su ilə reaksiyaya girib NO veribsə, deməli bu NO2-dir, su ilə girib temperatur şəraiti nitrat və NO verir. Sonra X maddəsi də nə olacaq? Üzərinə su və Y gəlsə nitrat versin. Burada da bu yenə deməli nə olacaq? Oksigen qazı olacaq. Çünki oksigen qazı su və NO2 uyğun şəkildə bizə nitrat turşusunu verir. Bunda uyğun variantlarda baxsaq, A variantı olacaq. Sonra növbəti 200-cü sual. Burada deməli kuprum nitrat parçalanır. Yəni yuxarıdakı ilə demək olar ki, eyni testi oxşarlıqlar var. Bu da orta aktiv metallar kimi parçalanır. Kuprum oksid, NO2 və O2 verir bizə. Yenə su ilə girib NO veribsə bu NO2-dir. Y NO2-dir. Burada da X ilə oksigen olacaq. Oksigen NO2 su verir bizə nitrat turşusunu. Uyğun variantlar burada da oksigen, NO2, nitrat C variantı olmuş olur. Sonra 201. Burada kalsium deməli dihidroortofosfat üzərinə gəlmişik kalsium hidroksid. Burada deməli bizdə normal duz alınacaq. Bunu necə bilirik? Ümumiyyətlə turş duzun üzərinə əsas gəlirsə, əsas hissə artır. Yəni bu duz artıq loru şəkildə sizə öyrətsə, belə deyək də normal duz olmağa gedir. Əgər yəni belə deyim də turş duzu üzərinə turş əlavə etsəniz, turşulaşacaq. Yəni turşu hissəsi turş duz olma ehtimalı yüksəlir. Əsas gələndə isə normal duza çevrilmə ehtimalı. Burada da əgər 1 mol gəlsəydim kalsium hidroksidi, kalsium hidroortofosfat 2 mol gəldiyim üçün artıq burada normal duz əmələ gəlir. Fərqli necə baxa bilərsiniz? Normal öyrətsəm sizə. Burada 4 OH var. Baxın. Burada da deməli 4 H var. Yəni neytrallaşır burada. Artıq normal duz verir bizə. Kalsium ortofosfat alınır. Kalsium ortofosfat da karbon silisium 4 oksan. Bunu artıq bayaqdan əzbərlədik ki, bu
fosforun alınma reaksiyası. Özüm dəfələrlə deyirəm ki, ağlınızda qalsın. Burada ağ fosfor alınır və deməli kalsium metasilikat və deməli dəm qazı alınır. Daha sonra fosfor təbii ki burada kalium kloratla girən fosfor olacaq. O da P2O5 su verir. P2O5 daha doğrusu kalium klorit verir. Deməli burada da P2O5 su ilə girir qaynar şəkildə ortofosfat turşusu verir. Bunda Y variantında görmüş oluruq. Növbəti 202-ci sualda davam edirəm. Burada deməli X maddəsi natrium hidroksidindən girib natrium karbonat versin. A olmayacaq desəniz niyə? Çünki demişik ki, çöküntü halında olan duz əsasından girməz. A-nı çıxıram. Burada natrium hidrokarbonat olacaq. Nəticədə natrium karbonat alınır. Bu düzdür. Karbonat turşusu da eyni şəkildə ola bilər. Sonra deməli CO dəm qazı girsə reaksiya fərqli bir maddə alınır. Bunu götürmürük ona görə. Daha sonra natrium hidrokarbonat bunu dedik götürürük. Növbətə geçsək natrium karbonatı nə gəlsə karbon qazı verər. Burada natrium karbonatla metasilikat girməz. Çünki karbonatdan zəifdir. Bunu çıxırıq bu variantı. H-klor isə mümkündür girməsi. Deməli burada natrium klorid, karbon qazı su alınır. Sonra karbon qazı da hansı maddə ilə girsə kalsium karbonat verər. Burada kalsium metasilikat götürmürük. Çünki karbon qazına o şəkildə reaksiya girmir. Ancaq kalsium hidroksid karbon qazından girib kalsium karbonat su əmələ gətirir. Buna görə cavab Y variantı olur. Növbəti səhifəyə baxaq. Deməli 203. Burada da deməli X maddəsi kalium hidroksidindən girib kalium kloridi versin. Burada deməli eyni zamanda deməli H-klor da ola bilər, hələ ki xlor qazı da ola bilər. Deməli xlor qazı nədir burada? Kalium kloridin suda elektrolizindən nə alınır? Oksigensiz duzlarda demişik ki, əsas alınır. Yəni burada kalium hidroksidə çevrilir. Kalium hidroksid, xlor qazı, su alınır. Yəni Y maddəsi burada xlor qazı, su. Dəmirlə girən bir maddə olmalıdır. Burada da dəmirlə xlor da girə bilər. Sonra burada H2O variantlarda alınmadığı üçün götürmürük. Xloru yeni götürə bilərik. Oksigen nə yoxdur? Bunu da çıxırıq. Kalium hidroksid isə alına bilir. Ancaq kalium hidroksid dəmirlə girməz. Ona görə bu variantlar içərisindən çıxıram. İki variant arasında qalıram. Ancaq dəmir xlorla girdikdə bilir ki, xlor qazı girdikdə 3 valentli duz verməlidir. Ona görə cavab burada A olur. Növbəti 204-cü suala baxaq. Bu sual bir qədər qarışıq görünür, amma çöküntüləri bilməyimiz burada vacibdir. Ümumiyyətlə burada baxın, magnezium sulfid və sulfat şəklində magnezium çöküntüləri yoxdur. Ona görə bu ümumiyyətlə başlamamış bu variantların üstündən xətt çəkirəm ki, bu düzgün deyil. 3 də olmayacaq. Yəni onsuzdakı nəticədə çöküntü vermədiyi üçün mən burada bunları götürmürəm. Növbəti sadəcə bir variant qalır bu şəkildə olduqda. Magnezium sulfat natrium karbonatla girdikdə nəticədə magnezium karbonat çöküntüsü alınır. Daha sonra natrium sulfat, deməli burada qeyd edək, natrium sulfat, argentium nitrat girdikdə mübadilə nəticəsində argentium sulfat çöküntüsü alınır. Bu isə doğrudur. Ona görə cavab yalnız 2 Y variantı olur. 205. Burada verilib bizə alüminium xlorid natrium hidroksid reaksiyası. Bu reaksiya gedir. Çünki nəticədə az dissosiasiya edən maddə, yəni alüminium hidroksid və natrium xlorid alındığında bu reaksiya gedir. Alüminium hidroksid isə özü kalium kloridlə girməz. Çünki nəticədə heç bir çöküntü halında maddə alınmır. Bu getməz. Kalium hidroksid xlorla girer əlbəttə ki. Kalium klorid, kalium hipoklorid su əmələ gəlir. Bu reaksiya gedir. Daha sonra kalium klorid kalsium karbonatla girərmi? Girməz. Çünki kalsium karbonat çöküntü halında olan tuz olduğu üçün digər duzla reaksiyaya girməz. Burada ancaq gedən variantlar 1 və 3 olur. 205'də bunlar açıq suallardır artıq. 206'ya baxırıq. 206-cı sualda deməli kuprum nitrat, sink sulfat bu reaksiya getmir. Niyə? Nəticədə çöküntü halında olan maddə alınmır. Ona görə birinci reaksiya getməyəcək. Növbəti sink nitrat kalium hidroksidlə girər. Çünki nəticədə sink hidroksid çöküntüsü əmələ gəlir. Bu reaksiya gedir. Sonra sink hidroksid, natrium kloridlə reaksiyaya girməz. Çünki nəticədə belə deyək də sink hidroksid həll olmayan əsas olduğu üçün duzla reaksiyaya girməyəcək. Bu girməz. Sonra sink klorid qurğuşun nitratla
reaksiyasından deməli qurğuşun xlorid zink nitrat. Bu reaksiya gedər, çünki nəticədə çöküntü halında olan maddə alınır. Ona görə burada getməyənlər 1 və 3. Növbəti 207. Magnezium nitrat, kuprum sulfat. Bu reaksiya nəticəsində magnezium sulfat, kuprum nitrat. Burada da hər ikisi belə deyək də həll olan maddə alındığı üçün bu reaksiyada bu getməz. Birinci getməz. Kuprum nitrat kalium hidroksiddən girir. Çünki nəticədə kuprum hidroksid həll olmayan əsas alındığı üçün girər, 2 gedər. Sonra kuprum hidroksid H xlorla girərmi? Girər. Nəticədə bütün əsaslar turşularla girir bu arada. Kuprum xlorid su. Bu reaksiya gedir. Kuprum xlorid barium nitratla reaksiyaya girərmi? Girməz. Çünki nəticədə çöküntü halında olan maddə alınmır. Girməyənlər 1 və 4. Növbətiyə baxırıq 208-ə. 208. Burada hansı mərhələ doğrudur deyir. Natrium peroksid karbon qazı ilə girər. Bəli, natrium karbonat və oksigen qazı əmələ gətirir. Bu doğrudur. Oksigen NH3-lə bəli reaksiyaya girir. NO su alınmaqla. Bu da doğrudur. NO isə duz əmələ gətirmə oksidi su ilə reaksiyaya girməz. Nitrat turşuda natrium sulfatı duzundan çıxardılmaz. Çünki nitrat sulfatdan zəifdir və çöküntü alınmadığı halda reaksiya getmir. Ona görə burada hansı mərhələ doğrudur? 1, 2. 209-cu sualda burada amonyak oksigenlə girdikdə temperaturdusa sadəcə N2 su əmələ gətirər. Əks halda da deməli NO və su əmələ gətirir. Bu yanlışdır, ona görə bu doğru deyil. NO2 natrium karbonatla girsə natrium nitrat, nitrit, karbon qazı əmələ gətirər. Bu doğrudur. Karbon qazı natrium peroksidlə bəli, oksigen qazı natrium karbonatı verər. Bu da doğrudur. Oksigenlə də argen tübündə oksigen reaksiyaya girməz. Bu yanlışdır. Burada deməli hansı mərhələlər doğru göstərir? Burada biz dedik ki, ikinci mərhələ doğrudur, bir də üçüncü mərhələ. 210-cu suala baxıram. Burada deməli kuprum oksigenlə girib kuprum oksid verir. Bu düzdür. Kuprum 2 oksid H2 ilə reduksiya olunsa burada kuprum su alınır. Bu da doğrudur. Sonra kuprum H xlorla girməz, çıxarda bilməz. Bu yanlışdır. Kuprum xlorid natrium hidroksidlə girərmi? Deməli girər. Nəticədə kuprum hidroksid çöküntüsü alındığı üçün girər. Kuprum hidroksid isə natrium xloridlə girməz. Çünki kuprum hidroksid çöküntü olduğu üçün digər duzla reaksiyaya girməz. Ona görə 3 və 5 səhv variantdır burada. Növbəti baxırıq 211-ə. Deməli burada belə. Kuprum oksid dəm qazından girsə, deməli burada kuprum karbon qazı alınır. Bu doğrudur. Sonra kuprum magnezium nitratla magneziumu çıxarda bilməz. Bu yanlışdır. Deməli doğrular soruşur. Hələ ki bir doğrudur. Kuprum nitrat kalium hidroksidlə girər. Nəticədə kuprum hidroksid çöküntüsü alındığı üçün girər. Bu da doğrudur. Daha sonra kuprum hidroksid parçalansa, kuprumun 1 hidroksidi əmələ gəlməz. Deməli bu yanlışdır. Kuprum 1 hidroksidi, kuprum 2 belə deyək, oksidi əmələ gətirə bilməz. Bu yanlışdır. Ona görə cavab doğru olanlar 1, 3. Növbəti 212. 212. Bu 212-də biz əvvəlcə zink nitratın parçalanmasını yazmalıyıq, əmsallaşdırmalıyıq. Sonra mol saylarına görə maddələri müəyyən edib aşağıdakı reaksiyalara girərlərmi, girməzlərmi onu müəyyən edəcəyik. Əvvəlcə reaksiyanı burada yazıram. Zink nitrat parçalandıqda bilirik ki, orta aktiv olduğu üçün zink oksid NO2 O2 əmələ gəlir. Sonra əmsallaşmada deməli əvvəlcə NO2-dən başlasaq, mənə elə gəlir ki, bura deməli qoyacağıq 2-ni. Burada 2'ni bu zaman daha doğrusu burada 4 koyaq. Çünkü burada 2 koysak 4 azot 12 oksigen 2 8 10 12 bu şekilde emsallaştırırıq. Daha sonra mol sayılarına göre en çok mol olan Z'dirsə, yani bu NO2, onda Z NO2'dir. Y ondan bir qədər az olan zink oksidi, en az da oksigen qazıdır. Maddeləri də müəyyənləşdirdik. İndi baxaq görə reaksiya girərlərmi, girməzlərmi? X nə oldu? Oksigen qazı. Oksigen qazı qələbi ilə girməz. Bu yanlış. Sonra növbəti Y zink oksid. Zink oksid su ilə girərmi? Xeyr. Zink oksid su ilə reaksiyaya girməz. Bunu da çıxdıq. Sonra NO2 natrium hidroksid. NO2 natrium hidroksid ilə girər, bəli. Natrium nitrat, nitrit su şəklində maddələr əmələ gətirir. Natrium karbonatla da Z nə idi burada? NO2 girər yenə. Natrium nitrat, nitrit bu sefer karbon qazı şəklində reaksiyada maddələr alınır. Bu belə. Burada yəni cavab olur 3, 4. Sonra 213. Burada deməli ammonium hidrokarbonat parçalanıb. Ammonium hidrokarbonat parçalandıqda deməli amonyak, karbon qazı və su verir bizə.
Burada qeyd edir ki, tərkibində azot olan X və Z. Tərkibində azot varsa, deməli X maddəsi amoniakdır. Amoniak da kuprum oksidindən girdikdə, deməli bizə nə verir? Kuprum, bir dəqiqə buralar qarışıq olmasın. Y nə olar? Deməli kuprum, azot qazı, su verir bu reaksiyadan. Burada da kalsiumdan girən və tərkibində Z maddəsi də azot olsun deyə N2 olacaq. N2 ilə də kalsium girdikdə kalsium 3 N2 şəklində kalsium nitrit əmələ gətirir. İndi bu maddələrin molyar kütlələri cəmini hesablayın deyir. X-imiz oldu amonyak. Digər maddəmiz oldu, deməli, nə oldu burada? Nitrit. Kalsium nitrit. İndi bunların da mR-ni hesablasaq, biri 17 eləyir, o birisi də 43, 120, 120-nin də üstünə, deməli, 120-nin də üstünə gəlsə 28, o 148, 148 ilə də 17-ni əgər cəmləmiş olsaq 165 edir. Bunda testin cavabı olur 213-də 165. 4 və 215 demək olar ki, eyni məsələ olacaq. 214-də deməli maqnezium nitrit və kalsium karbonat verilib. Bu hər iki maddənin H-xlorla reaksiyasını yazmalıyıq. Reaksiyalarda deməli birincidə maqnezium xlorid, amonyak alınır. İkinci reaksiyada isə deməli kalsium xlorid, karbon qazı və su alınır. Əmsallaşma işləmini aparsaq, deməli bura hələ ki 3 qoysaq, azotlara da 2 qoysaq, görək alınırmı? 6 H-xlor, 6 hidrogen, aha, uyğun gəldi. Bunu əmsallaşdırdıq. Növbətidə isə burada deməli 3 oksigen var. Burada da 3-dür. Hidrogen 2 oldu. Burada 2 qoysaq, 2 xlor, 2 hidrogen, oksigen 3 düz gəlir. Bu şəkildə əmsallaşmanı apardıq. İndi dedik ki, kütlələri eyni olsun və sərf olunan H-xlorun miqdarı molla 4. Kütlələrini eyni götürsək əgər, baxın, maqnezium nitritlə kalsium karbonatın kütləsi onsuz da eynidir. Deməli bu 100-dür, bu da 100-dür. Və sərf olunan H-xlora baxsaq, 8 mol normalda H-xlor sərf olunur. Bu məsələni baxın belə həll edə bilər. Deyərik ki, əgər ikisindən yenə 100 belə götürdükdə mollarını, o zaman biz toplam 8 mol H-xlor istifadə edirik. Əgər molunu belə deyək də, molunu neçə götürsək 4 mol H-xlor istifadə edərik. Bu zaman cavab çıxır ki, 50. Yəni bunların hər birindən biz 50 qram götürmüş oluruq. 50 qram götürmüş oluruq və nəticədə alınan amonyak tapsaq, neçə litr amonyak alınır? Deməli, 100 olduqda litrlə 44,8 litr amonyak alıramsa, 50 olduqda yarısı qədər alacağım. Yəni 22,4 litr. Burada cavab olur 22,4. Yəni bu şəkildə rahatlıqla əldə edə bilərsiniz. Düzdür, başqa yol da var, amma bir də o yolla başınızı qarışdırmaq istəmirəm. Sonra aşağıda isə bizdən soruşur 215-də eyni məsələdir. Sadəcə burada neçə litr karbon dioksid alınır deyə soruşur. Burada da deməli yenə 100 litr kalsium karbonat olduqda 22,4-dürsə 50 qram olduqda bu zaman yarısı qədər deməli 11,2 litr karbon qazı sərf olunmuş olacaq. Bu belə. Yəni birində cavab oldu 22,4, birində 11,2. Bu şəkildə mürəkkəb görünsə də bəsit məsələlərdir. Növbəti 216-ya baxaq. 216 ilə də 217 eynidir. Sadəcə birində kalsium xlorid, birində berilyum xloridi soruşur. 216-da yazsaq reaksiyaları berilyum oksid, H-xlor reaksiyası, bir də kalsium karbonat, H-xlor reaksiyası. Hər ikisini yazsaq, birincidə deməli alınır berilyum xlorid, su, aşağıda alınır deməli kalsium xlorid, karbon qazı, bir də su. Əmsallaşdırsaq, deməli bu şəkildə bura 2 qoyanda zaten düzləşmiş olur. Aşağıda da bura 2 qoyduqda deməli düzəlirdi. İndi baxırıq görürük ki, neçə mol berilyum xlorid alınır. Aha. Eyni kütlədə götürün. Normalda bunların birinin kütləsi burada 25 qramdır. Digərinin kütləsi 100-dür. Kütlələrini eyniləşdirmək üçün baxın. Biri 25-dir, biri 100-dür. Eyni kütlə götürmək üçün berilyum oksiddən neçə mol götürməlisin? Normalda 4 mol. Yəni belə desək ki, 25x bərabərdir 100y də deyə bilərsiniz buna. X bərabər 4y. Yəni ki, x-i 4 mol götürməliyik, y-i 1 mol götürdükdə bu reaksiyanın şərtinə uyğun getmiş oluruq. İndi belə deyə bilərik ki, normalda deməli sərf olunan H-xlor miqdarı 5-dir burada. Belə deyək ki, normalda hər ikisini 100 qram götürdükdə
100 qram götürdükdə. Baxın, bunu 100 qram götürmək üçün berilyum oksidi mən neçə dəfə artırmalıyam? Kütləsi eyni olsun deyə 4 dəfə artırmalıyam, düzdürmü? 4 dəfə artırma bu 4 olur. Bu 2-ni 4-ə vursam bu 8 olur. Bu 4 olur. Bu da 4 şəklində qalır. Yəni 100 qram olduqda H-xlorlar toplam bu 8 mol. Bu da deməli 2 mol toplam 10 mol H-xlor neyinir? Reaksiyaya sərf olunur. Belə. İndi isə burada 5 mol dediyi üçün 5 mol sərf olunubsa, onda hər birindən neçə qram götürmüş oluram? 50 qram götürmüş oluram. Hər birindən 50 qram götürmüş oluram. 50 qram da berilyum oksidinin normalda 1 molu 25 qramdır. 50 qram onun neçə moluna müvafiqdir? 2 moluna. Deməli 2 mol berilyum deməli oksid götürmüşəm və neçədə berilyum xloridi soruşur. Bunu əgər berilyum oksidi mən 50 qram götürmüşəmsə, normalda 25-dən deməli neçə mol alınırdı? 25-dən deməli 1 mol berilyum, aşağıda yazaq. 25 qram berilyum oksid götürəndə bəlkə kiməsə aydın olmaz. 25 qram berilyum oksid götürəndə 1 mol berilyum xlorid alırdım. 50 qram götürsəm 2 mol almış olacağım. Bura deməli deyirik 2. Aşağıda bizdən kalsium xloridi soruşur. Kalsium xloridi soruşduğu üçün deməli normalda 100 qram belə deyək də, buranı bir mən sileyim. Normalda deməli mən 100 qram kalsium karbonat götürdükdə alıram 1 mol kalsium xlorid. Bayaq dedik ki, nə qədər götürmüşük? Aşağıda almışdıq deməli. 50 qram. 50 qram götürsəm, deməli bu zaman 0,5 mol kalsium xlorid almış olaram. Belə. Yəni belə rahatlıqla edə bilərsiniz. Ümumiləşdirsək nədir? Berilyum oksidin molunu 4-ə vuraraq, 4 dəfə artıraraq məsələni həll etdik. Növbəti 218. 218 burada çıxım məsələsidir yenə. Deyir ki, birinci, ikinci reaksiya çıxım 50% olsun. Yəni bu nə deməkdir? Bu deməkdir ki, aldığınız miqdar yarısı gedəcək itkiyə. Üçüncü mərhələ isə 100%. Yəni burada artıq itki falan yoxdur. Nə alsanız cavab odur. 196 qram almaq üçün nə qədər götürməliyik? Axırdan əvvələ gələcək bu məsələdə. Burada elə kükürdlərin sayı ilə gedə bilərsiniz müvafiq şəkildə, heç bir problem yoxdur. Deməli, baxın, Ferrum eski, yəni reaksiya təniklərini yazar, amma kükürdlərin sayını getsək sizə daha rahat olacaq. Ferrum eski kükürdlərin sayını sadəcə bərabərləşdirəcəm. SO2-dən alınır deməli SO3, SO3-dən də alınır sulfat turşusu. Belə. Aha. Deməli, axırdan başlayırıq. 196 qram sulfat almaq üçün. Baxın, 196 qram sulfat turşusu almaq üçün və axırıncı reaksiyanın çıxımı 100% isə burada heç bir itki olmayıb deyə mən heç bir əl vurmuram. Yəni 196 qram aldığım təmizdir. 196 qram sulfat turşusu almaq üçün normalda 1 mol SO3 götürəndə 98 qramdırsa, 196 isə demək 2 mol SO3 almışam. Aha. Gəldim, deməli mən ikinci mərhələdən aldığım SO3. Bu ikinci mərhələdən alınan SO3'dür. Amma bu mərhələnin çıxımı nə qədərdir? Deyir ki, yuxarıda 50%. Yəni mən normalda bu 2 mol SO3'ü 50% çıxımla almışam. Yəni normalda mən əslində 4 mol SO3 almışam. Sadəcə olaraq belə deyim də, bunun 50% getdiyi üçün əlimdə deməli 2 mol qalıb. Yəni belə deyə bilərsiniz, 2 mol reaksiyanın 50%-dən alınıb. Əvvələ gedəndə həmişə 100%-dən gedir. Yadınızda saxlayın. Əvvəl həmişə 100-dür. Deməli normalda 4 mol SO3 almışam. Burada da qeyd edim. Bunun isə 2 molu itkiyə gedib. Yəni burada 2 qalıb. Belə. Deməli dedik ki, 4 mol normalda SO3 almışam. 4 mol SO3 almaq üçün də reaksiyaları tezdən yazıram. 1 mola 1 molsa 4 mol SO3 almaq üçün də 4 mol SO2 nə etmişəm? Götürmüşəm. Ancaq bu reaksiyanın da çıxımı 50% olduğu üçün mən normalda 4 mol SO2 almışam, amma daha doğrusu 4 mol SO2'ni mən 50% çıxımla almışam. Əslində normal 100% çıxımla 8 mol SO2 alınıbmış. 8 mol SO2 alınıbmış. 8 mol SO2'ni almaq üçün də nə qədər pirit götürmək lazımdır? Burada da deməli 1 mol reaksiyaya girəndə 2 mol SO2 alınırsa, 8 mol almışamsa, deməli 4 mol pirit götürmüşəm. Belə. Burada cavab olur, yəni 218-də cavab. Yenə başa düşmədinizsə, əvvələ qayıtmaq üçün belə deyə bilərəm sizə. Əslində normalda necə olub? Baxın, piriti nə qədər götürdüm.
bura 2 qoyuram. 4 mol piritdən 8 mol SO2 alıram. Çıxım 50% isə demək 8 mol alsam da əlimdə 4 mol SO2 qalır deməkdir. Yarısı gedir. 4 mol SO2-dən 4 mol SO3 alıram. O da deməli 50% itkiyə getdiyi üçün əlimdə 2 mol qalır. 2 moldan isə 100% çıxımla heç bir itkisiz 2 mol, yəni 196 qram sulfat turşusu almış oluram. Belə, növbəti 219-a baxsaq, bu da eyni şəkildə davam edəcək. Deməli, 219. Burada da yenə mən qısa şəkildə yazacağım tənlikləri. Yenə axırdan, bu səfər yox, əvvəldən başlayırıq. Deməli, baxın, sink sulfit alındı SO2. Deməli, 10 moldursa, 10 moldan, normalda 1 moldan 1 mol alınır. 10 moldan kütlənin sayına görə mən bu şəkildə qısa yazmışam. İstəsəniz tənliyi uzun da yaza bilərik. 10 moldan 10 mol SO2 alınır. Amma çıxıma baxıram. Çıxım 50%, yəni 5 mol qalacaq. Yəni 10 mol mən 100% çıxımla aldım. Bu reaksiya 50% çıxımla getdiyi üçün mənim əlimdə 5 mol SO2 qalmış olacaq yekunda. Belə. Deməli, sonra yazıram SO2-dən SO3. 1 mola 1 moldursa 5 moldan mən 5 mol SO3 almış oluram. Ancaq çıxım yenə 50% isə bunun yarısı yenə itkiyə gedir. 5 100% isə 50% çıxımla mən 2,5 mol SO3 almış oluram. Sonra SO3-dən sulfat turşusu. Son reaksiya isə 80% çıxımla gedir. Deməli, normalda 1 moldan 1 moldursa 2,5 moldan mən 2,5 mol almalıydım. Ancaq çıxım 80% olduğu üçün 2,5-in yəni 80%-ni tapıram. Bu 100% çıxımla aldım. 80% dediyi üçün 80%-ni tapsam bu nə qədər olur? Bu deməli olur 2 mol. 2 molda vursam deməli 98 eləyir 196 qram. Bu şəkildə həll etmiş oluruq. Növbəti 220. 220-dən davam edirəm. 220-də uyğun məhsullar verilir və bunların hansı bənddən alındığını tapacağıq. Deməli, burada kalsium oksid karbon reaksiyasına kalsium oksid karbonuna girdikdə kalsium karbid və dəm qazı verir bizə. Kalsium karbid su ilə girdikdə kalsium hidroksid asetilен verir. Kalsium hidroksid xlorla girdikdə kalsium xlorid, kalsium deməli hipoxlorid və su verir. Burada yəni bu kalsium xloriddir. Kalsium xlorid argentium nitratla mübadilə reaksiyasına girəcək və nəticədə kalsium nitrat və argentium xlorid əmələ gəlir. Kalsium nitratın da parçalanmasından kalsium nitrit və oksigen qazı əmələ gəlir. İndi uyğunluğu müəyyən etsək, deməli 1-ə uyğun gələn A-dır. Yəni 1A kalsium karbid A-da alınıb. Sonra kalsium xlorid hansıdır? C. Kalsium nitrit isə Y-dir. A-C şəklində almış oluruq. 121. Burada da reaksiyalardan alınan maddələrin mürəkkəb və bəsit olmasına görə müəyyənləşdirəcəyik. Deməli, kalium xlorid fosforundan alınır. Deməli, P2O5 və kalium xlorid. Burada hər iki maddə mürəkkəb olduğu üçün bunu yazırıq bura. Sonra, deməli, nə qeyd eləyir? Burada da deməli, kalium su ilə elektroz edən burada kalium xlorid olacaq. Kalium xloridin də su ilə elektrolizindən alınır. Deməli, kalium hidroksid H2 xlor 2 yazaq bura kalium hidroksid H2 xlor 2. Burada həm bəsit, həm mürəkkəb var. Bunu yəni yazacağam 1-ə yazıram B-ni. Sonra xlorla girsin. Bu maddələrdən xlorla kalium hidroksid də girən. Kalium hidroksid xlorla girdikdə temperatursa kalium xlorid, deməli xlorat, bir də su verir. Aha. Burada da hamısı mürəkkəbdir. Bunu da yazırıq deməli C-yə. Deməli 1-ə yazdıq B, 2A, C. 222. 222-də də reaksiyalardan alınan maddələrin bəsit mürəkkəb olduğuna görə qeyd etməliyik. Deməli burada birinci gəlir natrium peroksid və karbon qazı. Bu reaksiyadan deməli alınır. Bura qeyd etsəm natrium karbonat, qələmlə yazsam daha yaxşı olacaq. Natrium karbonat, bir də oksigen qazı. H-xlorla reaksiyaya girən, təbii ki, burada nə olacaq? Sessiya bu reaksiyadan deməli bir bəsit bir mürəkkəb aldı. Vaxtında yazaq, qarışdırmayaq. Aha, bu belə. Sonra H-xlorla reaksiyaya girən natrium karbonat olacaq. Natrium karbonat H-xlorla girdikdə natrium xlorid, karbon qazı, su. Burada sadəcə mürəkkəb maddələr alındı. Bunu yazırıq B-yə. Sonra ərintisin elektrozi, burada təbii ki, natrium xlordur bu. Ərinti elektrozida natrium və xlor qazı verir bizə. Burada sadəcə bəsit maddələr oldu.
H-xlorla girən natriumdur. Natrium H-xlorla girdikdə natrium xlorid və hidrogen qazı verir. Burada həm bəsit, həm mürəkkəb olduğu üçün bunu yazırıq bura ikinciyə. Sonra sulfatın qatısı ilə girən natrium xlordur. Deməli, burada nə əmələ gələcək? Natrium sulfat H-xlor. Burada da deməli sadəcə mürəkkəb maddələr əmələ gəldi. Bunu da yazıq Y. Deməli 1C, 2AD, 3 BY şəklində yazmış oluruq. Növbəti 223. Deməli 223. Burada kuprum nitratın parçalanması alınır. Kuprum oksid, NO2 və deməli kuprum oksid, NO2 bir də oksigen qazı əmələ gəlir. Burada su ilə reaksiyaya girən təbii ki NO2 olacaq. Çünki oksigen kimi, yəni X burada NO2 olur. Z isə oksigen qazı olmuş olur. NO2 su ilə girsə temperaturla HNO3 bir də NO əmələ gətirir. Burada parçalanan təbii ki nitrat turşusu olacaq. Bu isə NaNO olacaq. Nitrat turşusu parçalandıqda NO2, O2 və su əmələ gətirir. Z oksigen qazı üçün altına yazırıq. İndi deyir ki, uyğunluğu müəyyən edin. Burada deməli turşu oksididir. X nə oldu burada? Yanlarına yazaq NO2. Deməli Y götürdük. Nitrat turşusu. Z dedik ki, Z nədir? Oksigen qazı. Aha. Deməli turşu oksididir. Turşu oksididir. Təbii ki NO2 olur burada. Bunu yazdıq bura. Turşudur. Nitrat turşusu bunu yazdıq bura. Duzdur. Heç biri su ilə reaksiyaya daxil olmayan qazdır. Burada da su ilə reaksiya daxil olmayan qazdır. Hə, oksigen qazını götürürük. Zəhərli qazdır. Zəhərli qazdır fikrini isə burada yazırıq deməli NO2-yə. 1AY, 2B, 3D şəklində yazmış oluruq. 124. Burada da maddələr verilib aşağıda. Bu maddələrin hansının belə deyək də verilənlər olduğu müəyyən etməliyik. Burada H-xlorla girib kalium xlorid su veribsə, uyğun şəkildə bizə kalium xlorat uyğun gəlir. Kalium xlorat H-xlorla girdikdə kalium xlorid deməli xlor qazı və suyu əmələ gətirir. Sonra burada deməli xlor qazı olacaq Y. Xlor qazı kalium hidroksidlə girdikdə temperatursa kalium bizə xloratı əmələ gətirir. Yenə kalium xlorat manqan 4 oksid iştirakında parçalandıqda kalium xlorid oksigen qazı verir. Kalium xloridin suda elektrolisindən kalium hidroksid H2 və xlor qazı əmələ gəlir. Bir-birini bu şəkildə tapmış olduq. Deməli X-ə uyğun gəldi kalium xlorat, yəni B. Sonra Y-ə uyğun gəldi xlor qazı, yəni C. Z-ə də uyğun gəldi kalium xlorid, yəni A. B, C, A şəklində tapmış oluruq. 225-də maddələr verilib. Hansı natrium hidroksiddən, hansı silisium 4 oksiddən girir, onu müəyyənləşdirəcəyik. Birinci maddəmiz karbon qazıdır. Karbon qazı deməli natrium hidroksidlə girəcək. Ancaq silisium 4 oksiddən girməyəcək. Çünki hər ikisi turşu oksid olduğu üçün bir-birinə girməz. Ona görə bura 3-ü qoyuram. 3 uyğundur və yaxud da 3-ün qarşısına A-nı qoyuram daha uyğun olsun deyə. Sonra hidrogen fluorid gəlir. Hidrogen fluorid əsasla girər və turşu oksidindən də girəcək burada. Bilirsiniz ki, H-fluor silisium 4 oksiddən girə bilir. Bunu hər ikisinə uyğun qoyacağım B-yə. Növbəti sulfat turşusu. Sulfat turşusu silisium 4 oksiddən girməz çünki turşu oksididir. O da əsasla girəcək. Ona görə bunu da qoyuram karbon qazının yanına. Növbəti kalsium oksid. Kalsium oksid deməli əsasla girməz çünki əsasi oksiddir. Turşu ilə girər. Onu da qoyuram D-yə. D-ni də qoyuram daha doğrusu sadəcə silisium 4 oksiddən girənə. Magnezium. Magnezium deməli əsasla girməz, ancaq turşu oksidindən reaksiyaya daxil olar. Onu da qoyacağım deməli birinciyə. Deməli birinci D-yə, 2B, 3AC şəklində cavabımız olmuş olur. Növbəti 226. 226-da da yuxarıdakı testlə demək olar ki, eynidir. Burada da bir-bir baxsaq. Hidrogen fluorid, yenə qeyd etdiyim kimi, turşudur. Həm silisium 4 oksiddən girir, həm kalium hidroksiddən girir. Bunu hər ikisi müsbət olan yerə qoyacağım. Sonra gəlir karbon. Karbon deməli kalium hidroksidlə reaksiyaya girməz, ancaq silisium 4 oksiddən girir. Bunu biri yuxarıya qoyacağım. Növbəti deməli fosfor 5 oksid. Fosfor 5 oksid də turşu oksidi olduğu üçün turşu oksidinə reaksiyaya girməz. O da əsasla girəcək reaksiyaya. Bunu da qoyduq üçüncüyə. Kalsium oksid. Kalsium oksid
Əsasi oksid olduğu üçün əsasla girməz, turş oksidindən girər. Bunu yuxarı qoyaq. Növbəti sulfat turşusu. Sulfat turşusu da sadəcə əsasla girəcək. Turş oksidindən girməz, turş olduğu üçün. Bunu da qoyacağıq deməli bura, axıra. 1BD deməli 2A 3CY şəklində oldu. Sonuncu 227-ni izah edirəm. 227-ci sual. Bu sualda deməli kalium xlorat üzərinə fosfor gəlsək, alınır deməli kalium xlor və P2O5. Bu reaksiyadan yalnız mürəkkəb maddələr alınır. Bunu qoyacaq, A-nı qoyacaq 3-ə. Kalium xlorid elektrolizi uğrayacaq. Burada alınacaq deməli kalium hidroksid. Deməli suda məhlulda kalium hidroksid, deməli H2, xlor 2. Burada da kalium hidroksidindən girən xlor olur, yəni Y xlor olur. Bu reaksiyada isə belə deyək, həm bəsit, həm mürəkkəb alındığı üçün bunu 2-yə qoyuram. Növbəti xlor kalium hidroksidindən girsə kalium deməli xlorat, kalium temperaturu olduğu üçün kalium xlorid və su əmələ-gətir. Burada mürəkkəb maddələr alındı ancaq bunu da qoyuruq deməli C-yə. Sonra növbəti kalium xlorat manqan 4 oksid şəklində parçalada kalium xlorid oksigen qazı verir. Burada bəsit və mürəkkəb oldu. Bunu da qoyuruq D-yə. Növbəti burada kalium xloridin elektrolizindən, deməli elektrolizindən bu yəqin ki temperaturladır. Kalium xloridin elektrolizindən də kalium deməli kaliumun özü və xlor qazı əmələ gəlir. Burada da ancaq deməli bəsit maddələr alındı. Bunu qoyuruq birinciyə. 1Y, 2BD, 3AC şəklində olur. Burada deməli mən 227-yə qədər izah elədim. Tapşırıqların ətraflı yazılı cavab tələb olunan tapşırıqları isə növbəti videoda izah edib. Bununla da bu mövzunu artıq bitiririk. Ümid edirəm ki, video sizə faydalı olmuşdur. İzləyəndən sonra abunə olub, bəyənib və şərh yazmağı mütləq unutmayın. Təşəkkürlər izlədiyiniz üçün.